500 manat. Gördüyünüz kimi 700, 900, 1100, 1300, 1500 və gördüyünüz kimi dostlar gəlirlər, yüksəkdir. Gəlirlər güllü miqdardadır. Bəli, aylıq siz də bu qədər YouTube-dan pul qazanmaq istəyirsinizsə, burada təqribən 5500 manat civarındadır. Bu yalnız bir kanaldan əldə olunan gəlirdir və bu tip bir neçə kanalın sahibi ola bilərsiniz. Odur ki, videonu izləməyə davam edin. Bunu necə siz də edə bilərsiniz. Bu tamamilə sizin imkanlarınız daxilindədir və heç bir ilkin ödəniş etməyə, yatırım etməyə ehtiyac yoxdur. Odur ki, getdik. Dostlar, Az önce göstərdiyim gəliri sırf bu kanalım üzərindən əldə etmişəm və əvvəlcə də qeyd etdiyim kimi bir çox kanallarım var. Bu dəfə isə nümunə olaraq bunu göstərirəm. Əgər biz nəzər salsaq, aprel ayında nə qədər qazanc əldə etmişik? Görərik ki, 3261 dollar. 11 milyon baxış bizə bu pulu vermişdir və 19 min civarında izləyici say gətirmişdir. Əgər biz 3200 61 dolları bu günkü gün kursla 3261-i vururuq 1.70-ə, çeviririk manata 5543 manat. Təqribən 5600 manat civarında gəlir əldə etmiş sayılırıq bu kanaldan. Bunu siz necə edə bilərsiniz? Bunu etmək üçün heç bir ilkin yatırıma ehtiyac yoxdur. İndi göstərəcəyim metod sizə tamamilə pulsuzdur. Sadəcə olaraq 5-10 arası video çəkməklə bunu başlamaq lazımdır. Videolarda öz üzünüzü göstərməyə ehtiyac yoxdur. Öz simanınızı nümayiş etdirməyə ehtiyac yoxdur. Hətta sizi dırnaq arasində şoka salım danışmağımıza da ehtiyac yoxdur. Nəyə görə gedək irəli. Fərz edək ki, müəyyən gəliri yüksək xarici dilli bir kanal açırsınız və sizə ingilis dilində kontent yaratmaq neçə deyəllər məcburiyyət yaranır. Siz bunu ingilis dilində, xarici dildə yaratmalısınız ki, bu artıq ingilis dili videoları tərkibində oxşar videolar siyasına düşsün və sizin videonuza Avropadan, Amerikadan, Kanadadan, İngiltərədən, Avstraliyadan baxışlar gəlsin ki, siz yüksək gəlir əldə edəsiniz. Nümunə kimi götürək, biz avtomobil sferasıdır. Yüksək çox gəlirli bir sferalardan biridir YouTube-da. Yazırıq bura deməli automobile news. Nəzərə çatdırım ki, ingiliscə bilməyə ehtiyac yoxdur. Sadəcə olaraq bəzi terminləri bilisən kifayət edir. Açılan linklərdən oxuyuruq latest breaking auto news. Nə deməkdir bu? Son avto xəbərlər auto industry bu bizə motor trend Adnan görək ki, motorların trendi bizə uyğun gəlir. İlk daxil olduğumuz artıq səhifədən bizi cəlbedici bir elektromobil şəkli, necə deyirlər, özünə çəkir. Biraz aşağı düşürük. Öz zövqümüzə uyğun, öz fikirlərimizə, öz necə deyirlər, seçiminizə uyğun bir ıı, həm də bizə prosesin həzz yaşatacağı bir seçim etməliyik. Fərz edək ki, mənim xoşuma gəlir. Bax, bu BMW M3 Edition. Gedirik bura. Baxın, möcüzə harda baş verir? Dostlar, möcüzə harda baş verir? Biz götürürük bu tekstdir. Bu artıq professional səviyyədə ingiliscə yazılmış tekstdir. Və görün mən nə edəcəm? Açırıq bu proqramı. Bu proqrama gətirib qoyuruq həmin tekstdir və baxın nə baş verir. Mən listen düyməsinə basıram. BMW is has been well loved for its M cars, and its high performance M cars are well loved for their vibrant paint colors. Lucky for us, five iconic BMW M paint jobs are making a comeback on the 2023 BMW. Amazonun təklif etdiyi pulsuz proqram təminatı bizim üçün yaradır. Bu tekst bizə lazımi hala gəlir. Biz götürürük digər hissələrini də kopyalayırıq, yerləşdiririk buraya. Və tam halında tekstimiz hazır olduqdan sonra download düyməsini basırıq. Download düyməsini basdıqda faylımızı BMV m3 adlandıraq. Faylımızı seyvedirik və faylımız bizə mp3 formatında həmin o professional tekstin professional ingilis dili bilikləri olan bir süyni intellektin yaratdığı proqram təminatı the nəticəsində the well for well for Lucky for us Başa düşürsünüz dostlar. Nə qədər biz iş irəli düşmüş olduq. Biz inandırım sizi günlərlə əziyyət çəkilən bir prosesdən azad olduq. Bundan sonra götürürük həmin bu şəkilləri, həmin bu şəkilləri slayd formasında dəyişərək, yavaş-yavaş böyüyərək, digər bir şəkildə keçid alaraq sadə bir video düzəldirik. Fonda həmin bu səs danışır və video şəkli olaraq da elə bu şəklin özünü seçirik. Və bu olur bizim BMW M3 Edition 50 və salam. Bundan sonra daxil oluruq Viday Q. Mən bunların linkini bu proqramında, bu proqramında linkini yerləşdirəcəm videonun təsvir bölməsində rahatlıqla girib qeydiyyatdan keçib istifadə edə bilərsiniz. Amazon Polly biraz ola bilərsin çünki çətini yaratsın ilkin qeydiyyatda. Mən indi onu da göstərəcəm sizə. Bura gəlirik. Vidai 2 proqramımıza nəyib? Ee imkan yaradır. Yazırıq bura BMW M3. BMW M3 sözü aylıq 183 min dəfə axtarılır. Yazırıq BMW M3 review. Bu sözü qeyd edəyirik teqlərdə. Ondan sonra BMW M3 review sözünü qeyd edirik. Ondan sonra biraz aşağı düşürürük. BMW M3 review 2021, BMW M3 AWD. Bu, səhv e, eləmirəmsə, arxa təkərlərin e, əsas rol oynadığı versiyadır. E, Yəqin ki, başa düşdünüz gedişatı. Buradan biz 5.10 bizim videoya uyğun text seçirik. Bu servis bizə göstərir ki, hansı söz birləşməsi YouTube-da aylıq nə qədər axtarılır. BMW M3 180 -də 3000 dəfə axtarılır. Qeyd etdim ki, bu super bir tətbiq etmədir. Yəni bu proqramı, bu onlayn servisi mütləq şəkildə istifadə etməlisiniz. Deməli, biz xəbəri tapdıq, şəklini istifadə etdik, textini istifadə edirik. Amazon proqram vasitəsilə səsə göndəririk. Ondan sonra şəkilləri slayt formatında gedişatı üzrə video düzəldirik, arxa fonda da həmin bu səs danışır və bizim yüksək gəlirli avtomobil sferasında yaradacağımız kanalımıza super bir kontent əmələ gəlir. Ondan sonra bu kontenti paylaşırıq, düzgün adını seçirik, düzgün teqlərini qoyuruq. Bu haqqda mənim videom var, YouTube videosunun SEO parametrlər SEO edilməsi qaydası axtarın tapın kanalda izləyin. Vəssalam dostlar, sizə bu istiqamətdə, bu tipdə 5-10 video hazırlamaq sizi aylıq artıq minlərlə gəlirə çıxarda bilər. Siz artıq ay-ba ay belə fərz edək, həftə dərsində 1-2 video hazırlamaqla 2 aydan, 3 aydan sonra aylıq minlərlə vəsait gəlirə çıxacaqsınız. Və fərz edin ki, sizin artıq beləncinə necə deyirlər, 3 4 5 10 kanalımız var və təsəvvür edin siz nə qədər dəf bulğazına bilərsiniz. Ümid edirəm sizə yararlı bir kontent verə bildim. Gözəl bir onlayn biznes vasitəsi göstərə bildim. Ümid edirəm ki, çoxlarınız yararlanacaqsınız. Linkləri mən yerləşdirəcəm təsvir bölməsində. Yararlanın, mütləq şəkildə istifadə edin. Özünüzə yaxşı baxın. Bütün suallarınızı şərhlər bölməsində yerləşdirin və əgər ki sizə Bu tip kontentlər maraqlıdırsa, onlayn bizneslə haqqında ətraflı bilmək istəyirsinizsə, kanalda bildirişləri aktiv edin. Sağ olun.